İnternet televiziyasının efirindən və siyasi baxış verilişindən salamlayırıq bizi izləyən hər kəsə. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Bu gün də siyasi baxışda gündəm müzakirə olunacaq. Prezident seçkilərinin ardından cənab prezidentin ilk rəsmi səfəri baş tutdu və bu səfər Türkiyə Respublikasına oldu. Əslində səfərə qədər də Türkiyə və Azərbaycan dövlətləri arasında olan dostluq, qardaşlıq münasibətləri təkcə iki xalq və ölkə arasında yox, elə dünyada da qibtə olunacaq münasibətlərdəndir. Səfərin əsas məqamları detallı şəkildə bugünkü qonağımızla müzakirə olunacaq. Suallarımızı cavablandırmaq üçün studiyamıza Milli Məclisin deputatı Musa Quliyevi dəvət etmişik. Musa müəllim, xoş gəlmisiniz studiyamıza. Xoş gördük sizi. Musa müəllim, qeyd elədim ki, cənab prezidentin ilk səfər oldu prezident seçkilərinin ardından. Məsələ ilk səfər baxımından qiymətləndirsək, Türkiyəyə olan səfər haqqında nələr deyəcəksiniz? Ümumiyyətlə, bu ilk səfərlər artıq ənənə halını alıbdır və bu xoş bir ənənədir ki, Azərbaycan prezidenti artıq neçənci dəfədir ki, öz and içmə mərasimindən sonra ilk səfərini Türkiyəyə edir və Türkiyə prezidenti də Azərbaycana gəlir. Bu, bizim dostluğumuzun, qardaşlığımızın, strateji əməkdaşlığımızın bir nümunəsidir və bütün dünyaya bir daha göstərir ki, Ümummilli Liderliyin çox böyük dəqiqliklə qeyd etdiyi kimi, Azərbaycan-Türkiyə bir millət, iki dövlətdir. Və bu, bizim münasibətlərimizin ən yüksək səviyyəsinin bir göstəricisidir. Və cənab prezidentin bu səfərində də bunun həm qarşılanması, həm ictimaiyyət tərəfindən bu səfərə qiymət verilməsi, həm orada imzalanan sənədlər, aparılan görüşlər, gələcək işlərin perspektivlərini müzakirəsi bir daha göstərdi ki, Azərbaycan və Türkiyə arasındakı münasibətlər dünyada ən yüksək bir münasibətlərdir və doğrudan da sizin qeyd elədiyiniz kimi dünyanın qibtə edəcəyi bir münasibətdir. Musa müəllim, cənab prezidentin qarşılanması zamanı dövlət himnlərinin səslənməsindən sonra orkestr Can Azərbaycan mahnısını ifa etdi. Həqiqətən də təkcə oradakı insanların yox, izləyən hər kəsin belə deyək, həyəcanına və göz yaşlarına səbəb oldu. Bu da yenə deyirəm, həmin o sevginin bir münasibətidir. Bu da həmin Azərbaycana olan xoş hisslərin bir ifadəsidir və Can Azərbaycan söyləyən hər bir türkün Azərbaycan sevgisi, Azərbaycan xalqına olan məhəbbəti, Azərbaycan prezidentinə olan hörmətinin bir ifadəsidir. Və təkcə o qarşılanma mərasimi bütövlükdə səfərin özü çox yüksək əhval-ruhiyyədə keçirildi. İstər siyasi, istər psixoloji baxımından, istər millətlərimizin birliyinin möhkəmləndirilməsi baxımından, dövlətlərimizin gələcəkdə də daha sıx əməkdaşlıq edilməsi baxımından bu səfərin çox böyük əhəmiyyəti var. Bəs qeyd elədik ki, dostluq və qardaşlıq münasibətləridir, amma iki ölkə arasında həmçinin sosial, siyasi, iqtisadi sahədə də əlaqələr yüksələn xətlə davam etməkdədir. Heç şübhəsiz, belə də olmalıdır. Yəni, qardaş ölkələr arasındakı münasibətlər, qardaş xalqlar arasındakı münasibətlər, qardaş dövlətlər arasındakı münasibətlər belə də olmalıdır. Və mən bəyərdim ki, bəlkə dünyada Azərbaycan və Türkiyəyə bərabər ikinci bir dövlət tapmaq olmaz ki, iki dövlət tapmaq olmaz ki, onların bütün münasibətləri bu qədər səmim olsun, bu qədər təmənnasız olsun, bu qədər deyərdim ki, qardaşlıq münasibəti. Mən bir neçə misal çəkmək istəyirəm. Yadınızdadırsa, bir dəfə MDB-nin bir toplantısında Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan Türkiyəni ittiham etdi, soyqırımında ittiham etdi və onda cənab prezident ona çox ciddi şəkildə bir cavab verdi ki, Türkiyə burada yoxdur, mən buradayım, sənin cavabını mən verəcəm. Və məhz bu Türkiyədə çox böyük bir sevgi ilə, coşku ilə Azərbaycan prezidentinə, Azərbaycan liderinə bir hörmətlə qarşılandı. Başqa bir məsələ, yadınızdadırsa bir neçə il bundan qabaq Türkiyədə terror dalğası yayılmışdı. Bu da bəzi dövlətlərin və terror təşkilatlarının Türkiyəni ayağa gətirmək, sındırmaq və s. planlarının bir tərkib hissəsi idi. Çox şükürlər olsun ki, onlar da o niyyətlərinə çatmadılar. Həmin də o dövrdə Türkiyə-Azərbaycan strateji əməkdaşlıq təşkilatının zirvə toplantısı Gəncədə keçirilməli idi və Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğan Gəncəyə gəlməli idi. Həmin dövrdə terror törətdilər və Erdoğan cənablarının Azərbaycana gəlişini əngəllədilər. Bu görüşün vaxtı başqa zamana keçirildi, Bakıya keçirildi və həmin ərəfədə yenə bir terror törətdilər. O zaman Azərbaycan prezidenti tarixə yazılacaq bu fikirləri işlətdi və bu cəsarətli addım atdı. Qardaşım gələ bilmirsən də mən gedəcəyim Türkiyəyə söylədi və bu səfər də Ankarada, bu zirvə toplantısı da Ankarada baş tutdu. Bundan başqa Zeytun budağı əməliyyatında
bir mənalı olaraq və ilk olaraq Azərbaycan Türkiyəni dəstəklədi və təkcə dövlət səviyyəsində deyil, həm də ictimaiyyət səviyyəsində, hətta bizim keçmiş Qarabağ veteran döyüşü müharibəsi veteranlarının da bir qrupu Türkiyə ictimaiyyətində, Türkiyə dövlət başçısına müraciət etdilər ki, biz Türkiyənin tərəfində, Türkiyənin şərəfinə döyüşməyə hazırıq. Yəni, bütün bunlar hamısı dostluğun, qardaşlığın ən yüksək bir səviyyədə olduğunu göstərən münasibətlərdir. Eyni zamanda iqtisadi sahədəki münasibətlərimiz də çox ildən ilə genişlənir. Təkcə biz götürək, son belə deyərdim, 20 ildə ərzindəki bizim iqtisadi münasibətlərimizi 1999-cu ildə bilirsiniz ki, ilk dəfə Ankarada Bakı-Tbilisi Qars, Bakı-Tbilisi-Ceyhan neft kəmərinin inşası ilə bağlı protokollar imzalandı. Bundan sonra qısa müddət ərzində həmin neft kəməri işə düşdü. Ondan sonra Bakı-Tbilisi-Qars dəmir yolu, Bakı-Tbilisi-Ərzurum qaz kəmərinin tikintisi və ondan sonra Pektimdə böyük bir limanın Azərbaycan maliyyəsi hesabına açılması, Star neft emalı zavodunun açılması, bütün bunlar hamısı bizim iqtisadi münasibətlərimizin ən yüksək səviyyəsini göstərir. Cənab Prezident bu səfərində çox maraqlı bir fikrə də toxundu. Dedi ki, bu illər ərzində Azərbaycan Türkiyəyə 14 milyard dollarlıq yatırım qoyubdur və Türkiyə Azərbaycana 12 milyard dollarlıq yatırım qoyub. Yəni, qardaşlıq münasibətləri, bir-birinə inam münasibətləri olmasa, heç bir dövlət qarşılıqlı şəkildə bu qədər yatırımlar qoymur. Yəni, bu o deməkdir ki, Azərbaycan Türkiyənin iqtisadiyyatında maraqlıdır, Türkiyə Azərbaycanın iqtisadiyyatında maraqlıdır və Azərbaycanın bütün karbohidrogen ehtiyatlarının Avropa bazarına çıxarılmasının da Türkiyə üzərindən aparılması məhz bu qardaşlıqdan, bu ehtibardan, bu ehtimaddan irəli gələn məsələlərdir. Mədəni sahədə, humanitar sahədə, tələbə mübadiləsi sahəsində, elm təhsil sahəsində bizim münasibətlərimiz də ən yüksək səviyyədədir və hesab edirəm ki, Cənab Prezidentin bu son səfərində imzalanmış sənədlər də bizim münasibətlərimizi daha yüksək səviyyəyə qaldırmağa, daha geniş şəkildə bu münasibətlərin həyata keçirilməsinə və hər iki dövlətin bu münasibətlərdən xeyir götürəcəyinə və bir-birinə dəstək olacağına səbəb olacaqdır. Təşəkkür edirəm ətraflı cavabınız üçün, Musa müəllim. Siz də cavabınızda toxundunuz. Cənab Ərdoğan da fikrində dedi ki, Zeytun budağı əməliyyatında xüsusən Azərbaycan bizimlə bir hərəkət elədi və bizimlə bərabər oldu. Biz də bundan sonra məhz Dağlıq Qarabağ məsələsinin həll yolunda Azərbaycanla daima bir yerdə davam edəcəyik bu mübarizəyə. Onu da deyim ki, Dağlıq Qarabağ məsələsində Türkiyə bəlkə də yeganə dövlətdir ki, əvvəldən axıra qədər bu münaqişə başlayandan indiki günə qədər Azərbaycanın yanında olub, bir mənalı şəkildə Azərbaycanın haqq işini dəstəkləyibdir və Azərbaycana öz imkanları daxilində bütün köməkləri etmişdir. Yəni, Türkiyə bu günləri Ermənistanı bir dövlət kimi tanımır, yəni bir terrorçu, separatçı bir rejimi dövlət kimi tanımamaq da doğrudur və Azərbaycanı da müstəqilini ilk tanıyan bir dövlət. Yəni, təkcə ilə tərəzinin hər gözünə bunun birini qoysaq ki, Ermənistanı ümumiyyətlə tanımır indiyə kimi, Azərbaycanı isə ilk tanıyan, müstəqilini ilk tanıyan bir dövlətdir. Onda Türkiyənin bizə münasibəti aydın olar. Və Qarabağ məsələsində də istər BMT səviyyəsində, istər Avropa Şurası, ATƏT səviyyəsində, başqa səviyyələrdə, bütün görüşlərdə Türkiyə Azərbaycanın həm ərazi bütövlüyünü dəstəkləyib, həm ərazilərimizin işğaldan azad olunmasını tələb edib və Ermənistanı işğalçı dövlət kimi tanıyır və elan edibdir. Bu mənada biz Türkiyənin bizə olan bu münasibətlərini doğrudan da bir qardaşlıq münasibəti kimi yüksək qiymətləndir. Hesab edirəm ki, əgər gələcəkdə Qarabağ məsələsinin sülh yolu ilə çözülməsi imkanları tükənərsə, başqa məsələnin başqa yolla çözümündə də Türkiyə bizə qardaş dəstəyini göstərəcəkdir. Musa müəllim, təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Gəldiniz, suallarımızı cavablandırdınız. Minnətdar müsahibə üçün. Belə hörmətli tamaşaçılar, siz 2 Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Biz Türkiyə-Azərbaycan münasibətlərindən danışdıq. Bugünkü verilişimizin suallarını isə Milli Məclisin deputatı Musa Quliyev cavablandırdı. Növbəti siyasi baxışda yenidən görüşənə qədər. Salamat qalın.